Azərbaycan həmən o şal dövründə Azərbaycan ərazisində İranın xeyli qoyun-quzusu otlayırdı, mal heyvanı var idi. İran orada qanunsuz kənd təsərrüfatı işlə məşğul olurdu, ticarət yapırdı, nə bilim, Allah bilir, bəlkə narkotik maddələr də əkirdilər və s. işlər görürdülər. Ermənistanın işğal etdiyi ərazilərdə İran dövləti kənd təsərrüfatı ilə məşğul olurdu. Narkotik vasitələrin istehsalı ilə də məşğul olduqları haqda məlumatlar var. Bunu Kanal 13-ə müsahibəsi zamanı politoloq yazar Sədrəddin Soltan deyib. Politoloqun sözlərinə görə bütün bu qanunsuz əməllər daima Azərbaycan dövləti tərəfindən qeydə alınıb. Nəhayətində bütün faktlar İrana nota şəklində təqdim olunub. Yolu kimi həmən o Rusiyanın nəzarəti altında olan ərazilərdən keçib tez separatçılara nəsə verib qayıdır. Bütün fürsətlərdən istifadə edir. Tutaq ki, sərhəd bu ərazilərə girə bilmir, Şuşaya gedə bilmir, Qubadlıya gedə bilmir, sonra Kəlbəcərə gedə bilmir və s. Azərbaycan indi işğal prosesinin böyük hissəsi başa çatdıqdan, işğal prosesinin böyük hissəsini, daha doğrusu torpaqların böyük bir hissəsi işğaldan təmizləndikdən sonra Azərbaycan öz ərazisinə sahibdir. Və bu ərazidə yabanı qüvvənin onun icazəsi olmadan girməsini imkan vermək istəmir. Bax, indi şəraiti vaxtı çatıbdır və indi də İran tərəfinə dəfələrlə xəbərdarlıqların edilməsinə baxmayaraq İran özün görməzliyə vurduğu yalan və başqa fikirlərlə məsələni təqzib eləməyə cəhd göstərdi. Cəhd göstərməyinə baxmayaraq Allah var, Allahdan sonra da insanların icad elədiyi peykilər var və bu peykilər vasitəsindən dünyanın hər yerini görmək mümkündür. Azərbaycanın da özünün peyki var, o peyki vasitəsindən də öz ərazisində nəzarət edib, ora girən çıxanları da, onların nə işlə məşğul olduqlarını da görmək mümkündür. Azərbaycan tərəfi də bunların hamısını görüb və prezident, dövlətin birinci adamı boşu-boşuna bu tip məsələni ortalığa çıxarmaz, yaxud bu ölkənin xarici işlər naziri əlində əsas olmadan başqa bir ölkəyə xoş münasibətdə olduğunu bildirən bir ölkənin səfirinə etiraz notası təqdim eləməz.